Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Salam əziz dostlar. Mən niyə salam eləyirəm? Sən kanaldır. Qələti belə. Nə olar ki, qonaq gələndə salamlayır da. Nəysə, yaxşı. Hər vaxtınız xeyir dostlar. Trigon Taseptum kanalına baxırsınız. It Takes Two seriyasıdır. Magnan birlikdə. Mən May, Mag Cody və davam eləyirik. Septim, bir dənə magnet effektimə baxın mənim. Görünüz orada. Oyda. Səndə itəliyir, məndə açır. Çəkir. Ha. Bax, gördün? Ha, sən də itələ, itələ. Ha, qoy mən də keçim də. Ha. Bozduq, komanda işi. Ha, deməli bugünkü bölümü biraz içkili oynayıram. İçmisən? Yox, şey, o likörlü konfet yemişəm 2 dənə. Getdik, itələ. Tələ, tələ. İş durasıdır, mən sıxıram, niyə siz çəkir nə bura mal? Ha, bu iş tələm. Niyə, necə? Nə belə? Şişmədim. Tərsin o mal deyildi. Diyan, nə tə? Haa, magnetizmi artırırsan. Haa. Daha hoppan, hoppan. Mən hələ də bilmədim, mən itəliyirəm belə çıxır. Yox, yox, mən itəliyirəm. Mən ağırıram, mən səni yox. Bəlkə mənə də kömək eləyəsən, bozduq. Elə onu fikir verdim. Mən tutmadım tam olaraq. Mən də tutmadım. Bu niyə bəzən belə işləyir, bəzən elə? Nəysə, baş çıxardarıq. İndi mən itəliyirəm, məsələn. Ara getdim, mal. Mən çinməyə düşdüm. Min, min buna. Aha. Tələ damıq. İştirası demək, bura eləyir məndəki. Aha, sən səhməlisən, mən keçməliyim ora. Tak. İndi sən şeylə, qoy mən keçəm. Hop, qəşək. Nice, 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 nice. A, yox, mən indi təliyirəm. A, amıq, görmüsən rənglər var, görmüsən mavi rəngdir. Qır mavini qırmızı çəkir də, davay. Ay, bindi, doğrudan. Deməli, mən çəkirəm. A, bildim, bildim, bildim. Hamısı çəkir, amıq, itəliyən tam olaraq yoxdur. Yox, mən itəliyirəm, mavi, mavini itəliyir. Mən onu həmən o da yazıyordum da, elə, mən onu demək istəyirəm. Bax, indi bax, qırmızıdır, bax, görsən ora qırmızıdır, ora qırmızıdır, görsən mən çəkirəm onu. Tək, deməli, mən itəliyəcəm. Sən mavini itələməlisən. Davay. Bırax, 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 növbə ilə. Ay, sağ ol. Düzüm eləyirik. Düz eləyirik. Kəsilir ağac. Hə, səs eşmirsən? Yox, oyunun səsini biraz azaltmışam. Ay, eşitdim indi. Gözə qon, biraz oyunun səsini artırım. Çək. Amıq. Ay, sadavay. Bıraq, hə, bıraq. Qəşək. Qəşək, qəşək, qəşək. Teamwork, teamwork. Tak, aynı qırmızını mən... Abi, hı-hı, öldüm. Həmiş təmizlikdə. Oyda, nə zor idi, hə? Bir dənə bax. Nə zor. Dur, görəmirsən də orada. Getdi çinməyə yenə. No? A, Diyan. Nə istəyirəm oğlum? Diyan. Ooo! Gördün mü? Bu insan fizika oxumayıb, amma bilir də yəni fizika nətər işləyir. Kontrol bası saxla. Məndə B-dir, məndə kontrol deyil. Ədə, çömələmək. Ha, bu sən. Qəşək. Aha, indi nə eləmək? İndi yaxşıca nəsə tapmaq. Gözlə, bir dəqiqə cross hoppam. Bu nə üçün lazım idi, mən də oradan hoppana bilərdim sən, nəyəsə. Çək onu. Yox, burada bu var çünki ona görə. Sən onu çəkirsən, mən bunu çəkirəm. Ha, katapultdur bu. Aha, onu mən tullamalısın ora. Mən elə gəlir. Yox, aha, mən tullamalısın ora. Tullu mənə. Tullamana tullayım da, amma bunu necə çəkirlər tətiyi? Görmürsən, göyrəkdədir. Harada? Gəlmir axı, işarə gəlmir. Bir tənə göyrəkdir, bir tənə göyrəkdir. Yox, işarə gəlmir də bura.
Mənə işarə gəlmir, görmürsən? Lol, niyə? Gözlə bəlkə yuxarı çıxmalıyım, gözləyirəm. Yox. Sən də orada işarə gəlmir. Niyə? Aa, gəldi, gəldi, gəldi. Ay, mən səhməliyəm, malam, ey. Hoppan ora. Mal, ay, sağ ol, malsan. Bak, etiraf elədin. Get. Götdük. Bak, indi mavini itəliyirəm. Hoppa. İndi mən onu çəkirəm. Get də, get damıq. Onu çəkirəm, üstünə çıxıram. Davay. Gəlmə, get. Yaxşı gəl. Ha, ha, ha. Heç nə eləməməliyəm mən, gəl. Hop. Hop, bıraxdıq. Aha. Buradan belə, buradan bu. Deyəm, biz bura nəyə gəlib düşmüşdük? Bura haradır bir şey, yadımdan çıxıb. Gör, nə qədəm də oynamırıq. Ha, məktubları tapmalıyıq. Ha, neçəncə birini tapdıq axı? Doktor Hakimin şeyi, birini tapdıq da, hələ üç dənə. Ha, düz də, üçünü tapmalıyıq. Şey deyil, hə, oyuncaq, şey yoxdur bu, qar topu var, oyuncaq. Çöldə onda tullanmalıyıq, yox, yox, yox. Yox, çöldə tullanmamalıyıq. Bu tərəfdə yer var, brad. Görüm, görüm. Mən mavidə tullanmalıyam. Getdik. Hər dəfə yadıma salıram, səhv salıram. Yadımdan çıxır hər dəfə ki, mavi itəliyir. Çünki mən özüm... Mavisin. Özüm maviyəm. Mavisin. Özüm bunu çevirməliyəm. Əsrin zarafatı. Şey, nətər elə, qoy mən də gedim. Hə. Gözləyəm. Hə, bot. Gəl. I'm blue, dabudi, dabudi. Dabudi, dabudi, dabudi. Bizi çevirəm axıra kimi. Bura kimi çəkdim də. Aşağı düşdü amıq. Ay, sağ ol. Aa, buradan belə də çəkmə bax. Şo, bırax. I'm blue, dabudi, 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 dabudi. Get, sən indi, sən tullanmalısın qabağa. Bilirəm, elə onun üçün gedirəm. Yeah, boy. Burası bunu aşağı salmalıydın. Yox. Hə, bir... Özü itəliyə bilirsən. İtəliyə bilmirəm. No, onu malsan, deyim. Gözü, burada çevirmək yol olmalı. Hə, vozluq, birinci mən getməliyəm ora. Yoxdur çünki başqa yol. Yox, yox, mən getməliyəm. Mavi, mavi magneti çəkməliyəm axı, görsən. Hə, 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 yaxşı da, yaxşı da, bir dəqiqə də, yaxşı da, bir dəqiqə. Yox, ey, sən bacarmısan bu. Ayda, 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 ayda. Yaxşı ki, boşanırıq. Qəşək. Gəh. Buradan ara. Hop. Çox parlaqdır səncə oyun, yoxsa mən elə gəlir? Mən elə gəlir, məncə brightness azaltmaq olur amma. Fikirəm, mən tərəfdən elə bil brightness o qədər çox deyil, sən tərəfdən amma çoxdur. Ey, nabora tərsinə, məndə çoxdur brightness səndə. Həyata baxış bucağımız fərqlidir, onu deyir də yəni. Mən həyata daha parlaq baxıram. Dur. Daha parlaq baxır. Geysən də ona görə daha parlaq baxırsan. Amma what the fuck, nə ola gəl? Geylər rəhli baxır da dünyaya. Parlaq nə vaxtdan rəng bərəng olur? Brad, bugün parlaq baxan sabah rəhli baxar. Gördün sən nətə gey çıxartdım 2 dəqiqədə. Lol. Buradan sonra hara? Nəsə F gördüm, amma buradan sonra yoxdur getməyə yer. Yətər yoxdur, bu nədir? Hop, buna hatə dairəsini bilmirdim də, vozduq. Gözdə, bu var da. Oyda. Cody, sən ağzına pox, Cody. Mən qaldım burada. Tullandan mal. Nə qaldın, tupoysan sən. Tupoy özün sən. Hoppan. Hara, hara. Hara hoppanı? Sola dön, sola dön, bax sola sola, Aysa bax ora. İndi yuxarı. Aysa da tupoy adam. Səmsə sənin günahındır, bütün mənim azqimi xarab elədin, ona görə indi belə düşünəmirəm. Sən özüm ölüm çox mal adamsan. Mal sənsən. Xıyar, orada durmalısın. Durdum, Arnan, durdum. Sağa.
Hara? Brat, tersin olmalıdır. Gözləyirəm. Niye yox? Bir dəqiqəm. Gözlə, dəyən, dəymə, dəymə. Tak. Bax, mən bunu itələdim, düzdür. Ha. Sən ora çəkirmir, çəkənmirsən amma, ha? Mən də itələyirəm. Bir dəqiqəm. Bir dəqiqəm. Gəlib buradan çəkməyə çalış onu. Elə. Gəl, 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 tutdum temanı, gəl. Nətər gəlim? İtələ, ben itələ, bunu... itələ, itələ şey, ağaç şey. Ha, buradan itələyim, okey. Davay, keç indi. Davay, keç. Keç, ora sənin it. Ay, spasiba qonuş. İyi, orada bir-birinə toxundu magnetlər. Get, ha, biz tərcümə eləmirik, heç. Deyir, nəsə, bura tanış gəlir. Ayda, hey. Qaldığımız kabindir, deyir. Həmən düzdürsən. Əsası qaldı. Üzünü nəhlət taprasın. O, buna bax. Hə. Köhnə səhzə. Hə, hə. Deyin getdik. Tərcümə. Heç, axıra kimi qoxum. Deyir, biz bura axırı zəfə gələndən bəri məncə skate eləməmişik, deyə sürüşməmişik. O, Cody, bax. Bəzən cümləni tərcümə eləmək üçün axıra qədər kesmək lazımdır, oxumaq. Hə. Axır ki, donmayacağım. Opa. Mən buranı sevirəm. Bura, biz burada olanda rahat idi, elə bura. Hə. Yadında qaldığı kimi qalır bura. İstəmirsən biraz burada qalmaq. Biz getməliyik. Deyir, hə, düz deyirsən. Brat, real həyatda gedin qalın da. İşte poyd bu. Bu oğlan deyir ki, biraz qalaq burada yaxşıdır bizə. O qız da ki, oğraş getməliyik. Düz deyir də, oyuncaq qalmaq istəyirsən, lompa get. Ay, vaxt var onsuzda. Ha, oyuncaq ola ola mokoko eləmək olmur. Başa düşürsən, ona görə də barışmayacağıq heç vaxt. Olmur ki. Olmur. Olmur başa. O nə sözdür? O hardan eşitmisən sən canım, mokoko? Mokoko da ölənə qədər mokoko söhbətini bilmirsən? Ha? Oyda, çox zordu bu. O, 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 Mokoko yadına çıxdı. Yadına çıxdı mı? Bəlkə o lətfəni danışın, bilməyənlər eşitsin. Ha? Danış, danış, zor bu. Deməli, təyyarə xarab olur. Düşür heç kimin olmadığı bir adaya, aborigenlər yaşayan deyə. Başlayalım, iki nəfər sağ qalır, bir qadın, bir kişi. Bunu yerli qabilə aborigenlər gəlir, tutur ikisində, əhatə eləyir. Gəlir, təklif eləyirlər kişiyə ki, deyir, ya Mokoko, ya ölüm. Kişi də deyir ki... Nə deyir, hə? Ayda, bu çox zor deyə, bu hizəklərdən burada... Ayda, nə çox zor deyə, fikrim qarışdı bura. Hə, makaka danışırdı. Hə, makaka yox. Billə, murtaşan. Hə. Yox. Qadın... Sürətli sürətli ilə çox ləzzət eləyir. Hə, fikrim bura qarışdı. Narto, Narto, Rasengan. İnanırsan, lətfə yaddan çıxdı, buna baxa-baxa. Gönlə zor da bura. Hə, nəysə, başım, qadına yaxınlaşırlar, deyirlər, Mokoko ya ölüm. Qadın deyir ki, bəs ölmək istəmirəm, Mokoko. Mokokonu seçəndə bu bütün aborigenlər buna təcavüz edir. Başım, təcavüz elə buraxırlar. Kişi gəlir, deyir ki, mənim qeyrətim var, namusum var. Deyir, mən belə şey eləyə bilmərəm, ölüm daha yaxşıdır. Deyir, mən ölümü seçirəm. Aborigenin də Allah başçısı deyir ki, davay, bunu da ölənə qədər Mokoko. İndi... Nəysə, şey... Brat, bu barışmağın birinci şeyi Mokokodur, başa düşürsən. Şərti. Sən həyat baxışını... İki dost barışsan, barışmaq olanda nə olacaq bəs? Bura, sənlə dalaşmaq istəmirəm artıq. Sənlə heç çox dalaşmaq. Çox müdrik insansan. Tak, tərcümə baxdı. Hey, Cody. Buran xatırlayırsan? Ha, təbii ki, deyir, burada ən birinci Christmas keçirmiş. Christmas yeni il deyək. Nə baş verdi burada? Bura biz məşğul olduq. Nə? Yeah. Bura məşğul... Ədinizdir, haradadırlar? Bu şəhər sizin
İlişkiniz kim olmalıdır? Yaş yamalıdır. Eğlenceli olmalıdır. Ama indi buna bakın. Fı, ölüdü. Ve bu kimdir? Bunu kış yoxusundan kaldırmazsınız. Neler eləyəcəyik bunu? Her yer buzdur. Magnetlerle işledin. Magnetler aritmir buzu. Düzdü. Ama bak o kalakolçik eləyir. Kalakolçik ne bu? Zıngrovlar. Kırın, kırın onu. Ve nagrada. Mükafatınızı alın. Mükafatınızı almayasın. Getduk. Tercüm elə, hə? Deyir ki, zingrovlar quracaq buzu. Bu crazy ideyalar haradan çıxır bunda? Baş xarab. Dəcəl. Dəcəl ideyaları. Bu nədir? Mənlikdir. Hiss elədim. Bəs da yox, mənlikdir. Sənlikdir. Mənlikdir. Vso, nə var yəni bunu? Ha, gözlə görüm. Sən tullanmalısın. Əzdim məni, xiyar. Aa, mən çox arxaya getdim. Mən də çox arxaya düşdüm. Gözdə gəlim, əzdim məni altda orada. Daşın altında uğraş. Məsuliyyətsiz uğraş. Hop, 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 hop. Salma! Böyle çox qəribə səslənirik. Əzdin məni, salma. Gözdə. Daha gözle yavaş yavaş sal. Yo. Brad, iki tane likörlü kampet yiyenden sonra oh, yaxşı devam edeyim. Neyse brat, o daşı yavaş yavaş kaldır. Aysa kaldır. Yox, gözlə. Yox. Mən aşağı sal. Aldım mənlik deyir. Fikir versin, qabağa gedir ama az. Aşağı sal. Hoppa hoppa. Niye? Maalesef. Dayan birinde. Aysa. Kaldır. Ay tersine. Dayan, yox. Çətindir biraz bu problem yaxşı. Biraz çətindir başa düşür. Tam yaxşı qulaq asmır. Gözdə? Vuruşu bax qulaq asmır. Yox. Aa. Yox, olmur, sürüşürəm. Davay, qaldır. Sürüş buradan. Biraz da. Davay. Qaşay. Vay, sağa sola çır. Çırpılmır. Nə tər çırpılmır, hə? Ancaq çəkə bilirəm kənara, sən də olmalısan. Ay, yox, çırpıldı. Qəşək. Mahnıya bax, fikir ver mahnıya. Oh, dirildilər. Mahnı eşidirsən. Mahnı çox belə həzinli mahnıdır. Hey, no, minyonlar kim danışır? Deyir, bu müvəffəqiyyətin xoş səsidir. Bu dəfə yaxşı bacardıq. Evinsin 20 olur, sən canlı deyən iki olur. Deyir, xatırladığım kimi görünür indi şəhər. Çünki sepulmalı tərcümə eləmədi. Ölmədim. Brat, mən burada iradə tullanış eləyirdim o Assassin's Creed-dəki. İradə yox. Vururlar bizi, buna bax. Başa düşmədim. Bunların başına çıx, buna bax. Hoppanmaq olur təpələrində. Fikir ver. Nə var? Hə, gördüm. Nə prosto təpəsinə çıxa bilmirəm hələ ki. Biraz balaca bir şey olsun gözlə. Hə, nə zordur. Buradan sonra gəl, burada qapı var, gəl. Gəldim. Aha. İkinci bəlak etməli indi. Qəşək, üstündə günəş var onun. Ay, üçüncü bel. Dördüncü, oy da, nə qədəmdilər, ey? Üç sənə deyilə burada, şəhərin yekəliyinə bax. Oy da, buradayıq, ey. Bu boyda xəritəni düzəltmək var, ey.
Gel buraya, buraya gidelim. Deyir, bunun çok kaşaydı, yine deyir, hoşuna düşmedim. Haa, burada olan da hasıl basıl, hasıl basıl nədir, mən nə bilim nədir. Burada olan da hasıl basıl, ben ötür darıxdım. Mokokon nəzərdə tutmasın. Nasıl inan, ola bilər. Nə mi? Ha, düz getdi. Deyir, inansan ola bilər. Git. Ha, niye de yok? Niye de hə, uşaq oyunudur bu. Yani kim der uşaq oyundu? Mən deyirim sən. Deyirsən? Hə. Haradan çıxdı elə şey? Deyən. Allah yuxarı nətər çıxacaq biz. Bunu burada, gel bura. Bura, evlərin üstündən prosto qaçdıq da bilirsin. Bu ne? Gel, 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 gel. Vaxt itirdik prosto. Gel, gel bura. Ya niye o nabrut işimizi sürətləndirmək üçündür? Haa, bildim. Mən birinci buraya gəlirəm, bax bura. Get, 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 get. Birinci buraya gəlirəm. Ey yox, get ora. Orada çıxmalım, burayı tupoy. Bax görürsən, bura çıxmaq olmur. Ha, ora çıxmalıyıq. Birinci bura gedirəm, bax birinci burdan tullanıram, yapışıram, sonra məni ora çevirirsən. Qəşək. Gözləyəm. Davay, çevir. Biraz da tullan. Get, da get, da get, hoppan yuxarı gör, nə var orada? Xiyar, sən burada işin yoxdur. İndi biraz da yuxarı çıx. Mən maksimumuydu bu. Tez ol, tez ol, tez ol. Burad, sürət odur. Üzünün ehlət. Əminsən? Sən 5 saat gözlüyorsan. Əminsən sən lap yuxarı çıxa bildin. Lap yuxarı çıx, bacardığın qədər. Bax, bax, səbdim, üzünün ehlət. Bax, 5. Hoppa, gözlə, gözlə. Gözlə. Davay. Davay, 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 davay. Dayan nətər! Püzünə! Bu bıraxdı burası, sən kamerana baxmamalıyım, gəl. Sən kamerana baxdım. Xiyaram da. Lazımdır mənə sən kamerana baxmaq, sən kamerana tüpü. Axır ki, ağıllandı tüpü mangol. Gəl! Gör, mangoldan eşitirəm. Dayan, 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 kilsə tərəfə fırlayayım sən gözlə. Kilsə nə deyə, şey, zıngrov səs. Qəşək. Qəşək. Dadank. Pinguin var, brad. Niyə? Hoppa, sanki. Işıqlara bax, indi daha istidir buralar. O, burada balaca market görürəm. Çox şirindir. 100% obadır. Gedək baxaq görək. Hop hop hop. Ha, burada mini game var deyəsən. Aa, doğru deyir, burada mini game-lər olmalıdır. Harda? Aa, gəl bura bir dənə. Səpdə, mənim yanıma gəl. Yəni, sən hardasan? İnsanlara snowball atmaq olur. O insan deyil, ha, mongol. Onların özü de elə snowman'dır. Hardan götürdün? Necə elədin? Gel buraya yanıma. Aa, cavab da atırlar. Qatın elə. Nə baba çıxdı? Orada bir dənə yekəsi var, onu vurmaq istəyirəm. Uyda. De get. Baba, yekəyə bax, yekəyə bax. Aa, dəymi, dəymi, vurmur. Vurmur. Nəysə, gəl getdik, bəsdir. Nibeyti, lütfen basitim. Durun, getdik. Durun, getdik, nədir şey? Durun, nəyə, dur, getdik. Dur, getdik. Getdik. Hara gedirox? Gedirox, hansısa... Bir dəqiqə, gəl bura, gəl bura, bir dənə, gəl bura, gəl bura. Aaa! Buna bax, kaçel var burada. Gözlə, onu dağdan aşağı salmaq olur. Bilə, amma yoxlayacaq. Buna bax. Aaa, 360 paradıram bunu, buna bax. Ay, uçtu, uçtu. Özə, mən burada oturmalıyım, sən mən buram bazım. Özə, gölməlisi bilsən nədir? Mənə naliyyət də verdi. Fırra, fırra.
Fırla, fırla. İndi sən uçurdu hocam ha. Uçurd, uçurd. Düşməlisən vaxtında prosta. Vəh! Getdi, uydu. Ölmür ama. Tökülüb sənə. Tökülüb sənə. Aa, xizəklər, xizəklər buna bax. Nə bu xiyab, bunu yenə uçurdacam bu. Nə bax, nə bax. Bu adamı öldürməliyəm mən prosta, Hüseyin. Diyan, bunu nətər uçurda bilərsən gözlə. Hop, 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 hop. Uçurtmalıyım ya bunu, başka şansı yoktu. Seçir oradan. Öldüm ala. Gözde deyme ona, deyme ona. Olmur. Neyse, bunu oturun beni uçurt da. İndes. Ha, bu çafta. Ben bunu oturmalıyım. Uçurt beni. Gözde, gözde. Ha, uçurtmak olmuyor. Burası, burası kata işsin. Kim bilir hala? Aa, bildiğim metalleyebilirsen. Kabağında gör var mı magneton? Oyda. Ha ha. Böyle, bir dele, bir dele, bir dele. Oo, gaşet yama da. Bak bundan sonra neter ilini oynadayım ya sen bu arada. Dur cehennem ol burada. Sanki sürür oğraş gel. Gitti şeyleri söylemeye. Başa düştün de sen şeyleri söylemeye. Bu uçur uçur. Bunu uçur da bildim akır ki. Burad uçur uçur mana ama diyesen mini game taptım. Aa geldim. Yok tapmadım. Mini game tapmalıyım. Ama burada olmalı değil mini game. Burada öyle şey olabilmez ki olmasın mini game. Böyle şey olabilmez ki şey olmasın ha. Aaa buranı buzunu atmalıyıq ondan sonra mini game açılacaq burada gel. Oo nice. Burası bura mən necə çıxım. Gözlə. Haradasın? Ha dayan amıx gel. Aa gel. Buna bak. Siftim bura gel. Mənim yanıma gel tezcə cuma cuma gel yanıma. Gel bura. Sən gel bura. Hardas? Ay uzaqdasan da. Burada da axı şey. Burada sonra bunu görməyəcək ki bura. Yaxşı, gözlə, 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 gözlə. Yuxarı ilə gəldi. Yuxarıda shortcutlar var. Belə shortcutlarla gəlməyə çalışıram. Hə, min buna. Min buna, min buna, min buna. Ha, gözlə də. Çək. Gözlə. A öpürəm. Bu arada iki tərəfli də yenə sən də məni çəkib ata bilərdin. Qələt eləyirsən. Nəysə gedək açaq hansını deyirsən. Gəl, gəl bura, gəl, gəl mənim arxamca. Gəlim. A ilişdim qaldım hala burada. Gel bura, gel, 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 gel. Ben caps lock'la kaçabilirim, hemen niye şey eləmədim. Gel. İndi yapış kırmızıdan. Koy gözlü de. Burad. Üzmünüm malsın, xiyarsan. Ay səhv elədik də, mən qırmızıdan yapışmalıyam. Bak bundan yapışmalısan, ay sağ ol. İndi gözlə, indi gözlə. Başa düşdün necə? Yapış. Yapış, yapış. Yapışmalı ha, ondan yox, divardan yapış. Bana da bilərəm, neysə, davay. Yapış divardan. Prosta belə deyil. Divar, yalnız ağzını döyüb. Divardan yapış. Fırra prosta. Bak belə. Prosta hoppana bilərdim, ifsio da. İfsio, gəl. Uzadır. Gözlə, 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 gözlə. İndi gözlə. Qaldır, fırra, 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 fırra. Fırra amıq, gözlə. İndi davay fırra.
Fırra da. Fırra. Göze. Biraz qaytar. Qəşək. Zışıbiz. Az qalırdı, quşluyordun. Az qala quşluyordun, yaxşı qutarıyorsun ha. Sən çəkməlisən, mən yuxarı çıxıram. Hə. Çıx. Ha, belə mən vururam. Qəşək. Yeah. İndi bax, mini game açılacaq, sənə deyirəm, garantiya verirəm sənə. Arxa fonda sevin səsləri. Tak, hara getməli indi buradan? Mini game. Düş aşağı. Aa, kustaç indi yadıma düşdü. Sən mənim stickersimi vermədin. Keçən dəfə ən yuxarıya çıxdım mən. Oğraş, mənim stickersimi. Nətər yaddan çıxdı bunun stickersi. Nə pis oldu. Oğraş. Stickersiz qaldı. Yaxşı da yadıma sal, yaxşı. Sə, gəl, mən sadə dedim mini game var burada. Gəl, özdə nə az, nə çox gör, nə cür mini game. Hokey. Ən sevdiyim. Gəl, ən sevdiyin. Hokey deyil, hokey oxşar bir şeydir. Gəlim. Orada deyil, orada deyil. Haradasan, hə? Onun içinə gir. Ə, oradan yox. Ə, or camatı rahat bırax. Hə, dondum qaldım. Orada yox. Nətər gəlmisən yanına? Dağı o biri tərəfin fırınmalıyam, yenəməliyəm. Hə, maq, hə. Ə, bildim. No, gəldim. Ha, o biri tərəfinə getməliyəm. Getox. Ha, deyəm, getməliyik özümüz. Qaşa, biraz da 4. Bu xaki deyil, mən elə bildim. Qaşay, 4 xal. Məyus oldum, mən uduzdum. Burad, xaki deyil, amma... Yox, bu başqadır. Yox, çox getmə, 4 bəsdir, 4 xaraşo. Gəl, bir də oynayaq, çünki mən indi başa düşdüm. Mən elə bildim, qabaq-qabaq oynayacaq. Hə. Uddun, hə? Bu biraz zəyv oldu, amma ibi yox. Uddun, əsas odun. Nə uddun? Qəşək. Bunu oynamağını gördün. Gəl, mən də elə bildim, hakeydi. Amma bu da pis deyildi, gəl. Hoppa. Maniyə. Düşmədim. Belə şey də olur. O, indi olur. İki xal. Oy da, onda... Bəlkə o birisi mini gamelərdə də nəsə əlavə olunur deyə sonradan. Oldu da, o birisinə çətinliyə əlavə olunmuşdu. Hansı o birisinə? Burad, biliyard məntiqinlə oynamaq lazımdır bunu. Mən uduzdum osta yenə. Mən maraqlıdır, bundan sonra da olacaq, yoxsa? Yox! Bir dəqiqə, mən yenə uduzdum, gözlə. Əsas o deyil, mən maraqlıdır, bundan sonra yenə çətinliyə artacaq, yoxsa yox? Artmalıdır məntiqə görə, amma bir yerə qədər artır da, yəqin ki. Yoxlayaq görə... Öldün, hə, öldün! Öldüm, hə. Davay. Atalar işdən. Yaxşı, gəl. Mən maraqlı da yenə artacaq, üsü yox. Davay. Artdı da görmüşsən. Artmır, dəyişir prosta xarici görünüş olaraq. Nah! Bax, nah! Pis başladım bunu. Udmaq şansım var, öz aramızdır. Qayıtdı özümə. Mənə apardı, ona bax. İşlətmək icazı verirlər onu, yoxsa yox hocam? Yox. 4, opa ana. Düşdü yoxsa yox? Ona bax. Ona bax, getdi.
Uduzdum. Neysə, belliyək, onsuz oldum. Mən özümü atıram burada. Gəh, getduq. Gəh, getdik. Elə belə mini game-di bu dəfə ki. Pis deyil, niyə mənə xoşuma gəldi? Yəndə şeydin o. Əsr haqqı olsaydı, o şey zorlardı. Vay, heç də. Deyən, getdik üçüncü şeyə. Əsr haqqı dediyim şey deyirəm də, ayrı haqqıyı nəzərə tuturam. Bildim asın deyirsən, mən də onu. 50 qəpik qoyub oynayırsan. 50 qəpik qoyub oynayırsan. Oca 50 qəpik deyir əslində, o biz babalar olan vaxtı 50 qəpikdi. Biz babalar nədir? Baba zatsa nə sən? Vozluq. O biz babayıq oca. Gəh. Buradan ara. Buradan da bunun üstündən. Burada. Bunun üstündədir lə. Ben buradan yol görmürəm. Sen körsən. Buradan belə. Hoppa, bu biraz qarma qarışıq olacaq. Nə qarışıq olacaq səndə? Qarışıq görünür də. O, qəşək alındı mey. Oyda, nədirsə atıram. Oyda, aaa. Sənə bu qırmızıları atıram ki. Biraz yuxarı, biraz yuxarı. Gör, şeyə bilirsən. Davay, davay, sürüşür, tez ol. Aa, sürüşür bu. Gözlə, ən yuxarıdan başlayayım qoymağa. Niyə? Davay. Uyda, temaya baxa ya. Uyda, nə zordur. Xiyar! Düşmədi də, hoppa, baba bax! Ay, sal indi. Puy, bəliyəm. Gəl burdan, davam elə. Buradan hara qoymuşsan, bir dəqiqə gün bura olalım. Divara dağmıq, divara. Alnımın ortasına. Olmur axı ya, bax. Divara, divara. Haa, sən də orada elə görünür, sonra. Qəşək, bəsdə. Bəsdə, bəsdə, istirafçılıq eləmə. Qoyun. Hə, milyon da nədir? Davay, qaldır. Sən kimi qoyunsun, hətta ora qoymuşam. Gəl, sağ ol, öpürəm. Gə. Hop. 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 Döşürəm. Hop, qəşək. Qəşək, qəşək. Vəsio, burada mənimmiş onda. Hoppa. Bu da belə. Yeah, boy. Bütün şəhər canlandı. Quşlar qayıtdı şəhərə. Hoppa, balaca yer açıldı. Məncə bir nədə mini game olmalıdır. Məncə bu hələ hamısı deyil. Mənə elə gəlir şəxsən. Quşlara bax. Quşların şeydir, Spider-Man şeyləri var quşlarda. Spider-Man şeyləri var, hə? Hə. Oyda. Tapdım. Mini game. Nə? Hanı? Deyəsən. Burada hə, gəl. Snowball arena var burada. Hoppa. Hoppa. Qırğın, brad. Bura sənin, bura mənim. Gəl. Qarxırsan? Davay. Oyda, Counter Strike. AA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 A
Aa, after aim var. Oğraşa bak. Qəşəng. Mən revanş istəyirəm. Mən revanş istəyirəm. Elə şey yoxdur. Mən revanş istəyirəm. Beynim çöndü, davay. Yaxşı gəl.
Daha gel. Beyin son diye. Ben 5 defa götürmeye çalışıram Snowball'u. Elə bilirim hələ götürməmişəm. Hey! Başlayan kim varımızdı? Bilmirəm. Mən başlamamışdan əvvəl götürmüşdüm. yer gel təzdən başlayıram. Xeyr ola. Bura hər cür taktika taktikadır. Ot oğraş. Oğraşlıq da taktikadır. Bura müasir dünyada yaşayırıq. Auto aim var. Nə var səndə? Başa düşə bilmirəm. Oynayıram. Səndə auto aim var, yəni deyəsən. Brat, səndə də var, xəbərim var. Auto aim, gözlə, mən də götürürəm təzədən. Sə götürdüm, gəl. Mən heç bilmirdim ki, ən başdan götürmək olur. Mən də bilmirdim, mən sadəcə smekalkamı işlətdim. Hadi get də. Belə şey olur, bu fırlanır gedir kafasına. Brat, Krıçonu maçdı da məşhur. Af Krıçonu da sən öl. Oh! Oğraş. Digi, sən utdun? Ayda, digənəsin məni. Elə xiyar, elə bilsə görmürəm sağdan gəlirsən mal. İki kamera aldı yadından çıxır. Nə araq, yenə oynayırıq gedirik. Nə, bax da. Mən revanşımı aldım əsasən. Gəl, getdik. Çünki hamısında çox qalsaq şey gedirik, video uzanır. Yatdıq. Bax, bu yaxşı mı? Prosto Krıçonu toplar aftayım. What the fuck? Zor idi, brad. Sən... bir dənə də var. Yox, bir dənə zad yoxdur. Gedirik prosto. Hamısını əritdik, hamısını əritdik, brad. Getdik. Hoppa. Hop, hop, hop. Axır çatan... Lokasi çox detalizdir. Söz söymək olmaz. Ona görə də... Ona görə FPS-im çox aşağıdır. Məzələnsən mi? Mən də FPS çox düşür. Nəyəm valla? Gör nə qədər şey var lokasiyada. Gör nə qədər şey sevinirlər. Elə bir şəhər təzdən yaşayır. Biz bazardıq. Deyir, ayda mənim qulağımda hər ildə şey var. Zingilti var. Yaxşı iş gördün, Cody. Sən də. Hey, orada mağazin vardı sənə mən hədiyələr aldığım. Christmas hədiyələri. Nə? Milad bayramı hədiyələri. Nə? Aha, eləmişdim amma evdə bıraxdım. Deyib, o təzə hədiyələrə... Narahat edim ki, məyəs olasın. Şüç üçmədim, heç nə baş verim. Elə bil ki, hədiyə alıb, amma hədiyələr evdə qalıbdı. O da deyir ki, deyir, heç xərcəməzdin də. Mən gözləyərdim hədiyələrimi sonra. Həmşəki kimi ağıllımıyım. Gördün, yavaş-yavaş araları düzəlir. Və fikir ver, bir-birlərinə bəzi şeylər deməyiblər deyə aralarında problemlər yaranıb. İndi ortaya çıxır ki, vaxtında demək lazım imiş. Bu nə, diskoteka? Nəsə onlar. Kimisə papağını uğurladım. Ayda, mən də. Görürsün ki, nailiyyət verə. Bilmirəm dayı, amma bayaq uçurtdu nə adamı göyə, ona nailiyyət vermişdi, gəl. Məndəki papağa bax, Stalin papağı. Stalin, məndə şeydir, silindirdir. Yətduq. Bu nədir burada? Uğradlar silindirimi. Aha. Mindik. Cody, ritmi hiss edirsən? Hə deyir.